Adam Bey'e uzun yol kestikçe öğrendik ki yeryüzünde alevan oyuncaklar, tatlı şirin yemeklerden başka bu seyirli alemde gördüklerimizin açarı olacaklar gibi. İndir biz bu seyirli alemin açarını elde etmişiz.
sarsarı. Düşün. Maşınları düşün.
Thank you.
dostlar, biz əlifba ilə yanaşı riyaziyyatda öyrənmişik. Həm oxumağı, yazmağı bacarırıq. Gəlin, indi riyaziyyat bölümünə qulaq asaq. Gələcək, əlində təzə əlcək. Ana, getmə heç yana, az qalım çatım ona. 6-7 bizimki, 8-9 sizinki, 10 da bizə gəlsə.